Batumidə Azərbaycan və Gürcüstan müdafiə nazirlərinin iki tərəfli görüşü keçirilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Görüşdə ölkələrimiz arasında hərbi əməkdaşlığın perspektivlərindən danışılıb. Həmçinin birgə təlimlərin intensivliyinin artırılması barədə ətraflı fikir mübadiləsi aparılıb. Ölkələrin beynəlxalq səviyyədə qəbul olunmuş ərazi bütövlüyünün dəstəkləndiyi diqqətə çatdırılıb. Sonra tərəflər regionda sülhün və təhlükəsizliyin təmin olunması, hərbi texniki, hərbi təhsil sahələrində əməkdaşlığın yeni perspektivləri, eləcə də qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə ediblər.